Salam, dəyərli Hüsnət TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayev dəyəm. Hal-hazırda ekranlarda şəklini gördüyünüz xoşqüriyyət Rövnək Abdullayevdir. Nəyə görə Rövnək Abdullayeva xoşqüriyyət deyirəm? İndi bunu sizə izah edəcəyəm. Hal-hazırda Rövnək Abdullayevinin başının üzərində belə bir yazı görürsünüz ki, Rövnək Abdullayev dünənləri Hüsnən TV kanalını bacısının videosunu şikayət elətdirmişdi və e, YouTube həmin videonu sildirmişdi və Rövnək Abdullayev qismən də olsa özünü kişi hesab eliyirdi. Amma bilirsiniz ki, biz sərhafsiz reportyorlarla çalışırıq. Mən ora gecə ilə müraciət eliyəndən sonra sağ olsunlar o videonu qaytartdırdılar. Bəli, çünki mən orada Səidə Abdullayevanın təqdir etməmişəm onun +18 videosunu demişəm ki, flan yerdə olacaq, gələrsiniz ora. İndi isə Rəvnək Abdullayevin tulaları, trolları Yadınıza gəlir də siz şəhərlər yazırdınız. 1800 dənə mən troll blok eləmişəm şəhərlərdə. Siz o qədər belə deyim bir savad, o qədər axmaq. Öz işinizə görə ailənizə yaltaqlıqla aparıb çörək pulu qazanıb aparıb balalarınızı saxlayırsınız. Baxın. Dünənləri YouTube kanalında Rövnəd Abdullayev öz bacısının videosunu sildirməyə çalışıb. Hələ orada video değildi, ya orada hələ şəkli ilə gedirdi. Niyə? Çünki insanlar insanlar nigarandır. İnsanlar qorxur ki, həqiqətən də həmin video bütün Azərbaycanə yayılacaq. Bəli, yayılacaq. Bəli, Rövhinə Qabdulloyyev. Sənin başın üstündə RSEN TV kanalını bağlayasan. Sənin başın üstündə RSEN TV kanalında bir dənə video sildirəsən, kimisən? Bütün Azərbaycan hakimiyyəti. Sizin başını üstündə. Rəvənə Qabdullayev. Ay, xoş gəldiyik. Bacının intim görüntüləri yayıldı. Və nəyə? Nə əsasından? Nə sən bağlatdırmaq istəyirsən həmin videonu. Ha? Baş trollar nə oldu? Yalan idi. Görürsünüzmü? Siz öz yalanlarınızın içində batırsınız. Siz öz yalanlarınızı o qədər özünüz danışıb özünüz inanırsınız ki, həqiqətən də ayıp olsun sizlərə. Rövniq Abdullayev. Hazırlaş. Hazırlaş. Peçvə odun gəlir. Özdə nə odun? Yoğunluğu başın boyda. Bəyənin, paylaşın, Sentry kanalına abunə olun. <Sessizlik>